Qoşunlarımız bütün cəbhə boyu əməliyyat üstünlüyünü qoruyur. Humanitar atəşkəs rejiminə əməl etməyən Ermənistan silahlı qüvvələrinin bölmələri itirdikləri mövqeləri geri qaytarmaq məqsədi ilə cəbhənin Ağdərə Ağdam və Füzuli Cəbrayıl istiqamətlərində bir neçə dəfə kiçik qruplarla Azərbaycan ordusunun mövqelərinə basqın etməyə cəhd göstərib. Həyata keçirilən fəaliyyətlər nəticəsində cəbhənin müxtəlif istiqamətlərində düşmənin xeyli sayda canlı qüvvəsi məhv edilib. 3 ədəd BM-21 qrad yayılım atəşli reaktiv sistemi, 1 ədəd T-72 tankı, bir neçə avtomobil texnikası məhv edilib və sıradan çıxarılıb. Ermənistan silahlı qüvvələrinin 9-cu alayının artilleriya rəisliyinin tabiliyində olan bölmə ilə Hadrut yaşayış məntəqəsi istiqamətindən geri çəkilib. Alayın 5-ci taborunun şəxsi heyəti təhkim olunmuş texnikanı döyüş mövqelərində qoyub qaçıb. 5-ci və 522-ci şəxsi heyət avtomobil və zirehli texnikalarını mövqelərdə ataraq geri çəkilib. 1-ci alayın daimi dislokasiya məntəqələrində yeraltı sığınacaq və düşmənin geri çəkilən bölməsinin 2 texnikası məhv edilib. 246-cı alayın tabur komandiri Polkovnik Leytenant Artur Grigoryan məhv edilib. Qeyd edək ki, bu rəsmi məlumatı yayın Müdafiə Nazirliyi, həmçinin dünən Axstafa rayon ərazisində düşmənə məxsus bir ədəd puanında məhv edilmə görüntülərini yayıb. O görüntüləri sizə təqdim edirik. Yaxınlaşır uzalı 12. Ata. Dikkat! Birinci ateş! Dikkat! Birinci ateş! Uzalım! Evet 30! Parametre mündürlü bir anda 6! Ateş geçip! Traktöre normaldi! Yakınlaşma var! Dikkat! Görüş! Görüş! Şerfiyat 1! Acımı 34, zalim 11!